Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bu video dərsdə biz danışacağıq həndəsə silsilədən. Biz keçən dərsimizdə danışdıq ədədi ardıcıqlar, ədədi silsilədən. Dedik ki, ədədi silsilədə hədlər arasında artım, vahid artım olur və ya vahid azalma olur. Amma həndəsə silsilədə belə deyil. Həndəsə silsilədə isə hədlər arasındakı artım dəfə artımdır və ya dəfə azalmadır. Tərifi də belədir ki, ikincidən başlayaraq, yəni ikinci hərdən başlayaraq hər bir həddi özündən əvvəlki hədlə eyni bir ədədin hasilinə bərabər olan ardıcılığa nə deyilir? Həndəsə silsilə, belə deyirəm. İkincidən başlayaraq hər bir ədədi özündən əvvəlki hədlə eyni bir ədədin hasilinə bərabər olan ardıcılığa deyilər həndəsə silsilə. Gəldik özümüzə həndəsə silsilə quraq. Məsələn, elə həndəsə silsilə quraq ki, hədlər arasındakı dəfə artma olsun. Məsələn, üçün 3 dəfə artsın. 1, 3 dəfə artanda 3-ə vuracaq da. Olacaq 3, yəni 3-ə vuracaq. Olacaq 9, 3-ə vuracaq. Neçə olur? 27. Yəni 3-ə vursa 81 və s. Çoxdur. Nə istəsəz yaza bilərsiniz. Burada görürük ki, bir şey də qeyd edimsə, ədəd silsilədə hədləri A-lar aşağı veririk. A1, A2, A3 yazılır kiçik hərflərlə. Həndəsə silsilənin hədləri isə B1, B2, B3 aşağı veririk. Bu şəkildə. Burada birinci hədd B1. Yəni birinci sırada duran həddin qiyməti nədir? 1-dir. İkinci sırada duran həddin qiyməti 2-dir. Üçüncü sırada duran həddin qiyməti 9-dur. Dördüncü sırada duran həddin qiyməti 27-dir. Beşinci sırada duran həddin qiyməti 81-dir. Aydındır. Burada hədlər arasındakı bu dəfə artma uşaqlar deyirlər silsilə vuruğu. O tərifi deyirik, ikincisindən başlayaraq hər bir ədədi özündən əvvəlki hədlə eyni bir ədədin, eyni bir ədəd budur bax, eyni bir ədədin hasilinə görürsünüz, növbəti hədlə almaq üçün əvvəlki ədədi həmin bu eyni bir ədədə vurmalıyıq. Eyni bir ədədin hasilinə bərabər olan ardıcılıqda, həm də silsilə deyilir. Yəni növbəti hədlə almaq üçün əvvəlki ədədi bu dəfə artma eləməliyik, vurmalıyıq. Yəni burada məntiqi ardıcılıq odur ki, hədlər arasındakı artım 3 dəfə artımdır. Nəsə, davam edirik. Burada, deməli, silsilə vurğunun ikisi Q hərfinə işarə edirlər. Q bərabərdir, 3-ə bərabərdir. Və burada həndəsə silsiləmiz görürsünüz ki, artan həndəsə silsilədir. Artmağa doğru davam edir. Nəsə, bu da hazırdır. Deməli, ikinci həddi almaq üçün, birinci həddi nəyə vurduq uşaqlar? B1-i. 3-ə gəlmişik, Q. Düzdür, mən burada nəyə çalışacağım? Enci hədd üstü necə olur, onu alınır. Yəni, burada biz enci hədd üstündən danışacaq. Ədəd silsilənin enci hədd üstü nətər idi? A-n bərabər idi. A-1 üstə girək, en çıxaq 1 vurulsun, D. İndi həndəsə silsilə üçün də o düsturu almalıyıq. Amma onu, mən belə deyərəm ki, həndəsə silsilənin enci hədd üstü B-n bərabərdir. B-1 vurulsun, 2 üstü N-1. Siz də deyərsiniz ki, mənim haradan bu düstur? Siz o sualınıza cavabı əvvəldən verirəm. Aydında, bu düsturu almağa çalışıq. Deməli, İkinci həddi almaq üçün birinci həddi Q-yə vurmalıyıq. Sonra üçüncü həddi almaq istəyirsə, birinci həddi, üçüncü həddi gəl çatmaq istəyirsə, birinci həddi iki dəfə Q-yə vurmalıyıq. Başa düşdünüz, iki dəfə Q-yə vurmalıyıq, deyəm. Üçüncü vuran üçün kvadrat eləmir. Deməli, üstü Q-yə bərabərdir. Q-nün Q-yə vuran nə olacaq? Q kvadrat, aysa. Sonra dördüncü həddi almaq istəyirəmsə, birinci həddi vurmalıyam. Bəli, dördüncü hədə yad çatmaq üçün birinci hədini istəmək Q-yə vurmalıyam. 3 dəfə. 3 dəfə Q-nün hasilə, Q-nün nə olacaq? Kubu olacaq. Deməli, 5-ci hədə almaq istəyirəmsə, birinci hədini 4 dəfə Q-yə vurmalıyam. Düzdür? O da olur 2 üstü 4. Və burada görürük ki, bir məntiqi qanuna uyğunluq var. 5-də 1 çıxırıq, bu indeksin fərqini Q-nün qüvvətini yazırıq. Deməli, burada hədlərin indekslərin fərqini Q-nün arasına yazırıq, qüvvətə yazırıq. Niyə orta vurma olduğunu gördünüz mü? Yəni, dəfə artımı var, ona görə. Deməli, onda hər hansı bir N nömrə həddin qiymətini birinci həddini ifadə edəsək, B1 vurulsun, olacaq 2 üstü N çıxılsın 1. Buna deyilər, həndəsə silsilənin N-ci hədd üstüdür. H-sə yazıram, qısa olaraq, həndəsə silsilənin N-ci hədd üstüdür. Hədd üstüdür. Aydınlı uşaqlar. Bir dəyə uşaqlar, biz istəsək, bu 5-ci həddi, 3-cü həddi ifadə edə bilərik. Ona B5 bərabərdir. B3-ü nə istəyə Q-yə vurmalıyıq? 2 dəfə 3-ə vurmalıyıq. 2 dəfə 3-ə vurmaq, yəni 2 dəfə Q-yə vurmaq deməkdir. Olacaq Q kvadratı. Bəli. Onda N-cə düstur üçün də belə şərt çıxadırıq ki, K-N-ə kiçik olarsa, N-cə düstur, N-cə həddini
özünə kiçik hər hansı bir K nömrəli hədlə ifadə edəndə belə yazacaq. BK vurulsun, Q-sünə bunların fərqi. N çıxılsın K. Məsələn, 7-ci həddi, 2-ci həddini ifadə edəmək istəyirsənsə, B2 vurulsun, Q-sünə neçə yazarsan? 5. 7-ci həddi, 1-ci həddini ifadə edəmək istəyirsənsə, B1 vurulsun, Q-sünə 6 yazarsan. Bu şəkildə. Aydındır bunlar. Ya, harada alınlığını gördünüz? Problem yoxdur ki, bunlarda. Ha? İnşallah da problem olmaz. Belə. Və bu şəkildə davam edir. Şəkildə çək. İndi inşallah danışacaq. Bunu azalan formasından danışaq. Azalan formasından elədir. Azalanda da, yəni burada deyim, ədədə silsilə demişdim ki, silsilə fərqini, ədədə silsilə də silsilə fərqi adlanır da, hədlər arasındakı artım və yazılma. Silsilə fərqini tapanda sonrakı ədədən əvvəlki ədədə çıxmalısınız. Burada da həm də silsilə də silsilə vurğunu tapmaq istəyirsə, sonrakı həddi əvvəlki həddə bölməlisiniz. Ağlınıza gələn kim yox ha. Böyük hansı, kiçik hansı ona görə yox. Yəni kefinizə gələn kim yox. Böyük, yəni sonrakı həddə əvvəlki həddi bölməlisiniz. 3-ü 1-ə bölən 3, 9-u 3-ə bölən 3, 27-i 9-u bölən 3 düşür. Bu şəkildə. Gəlin bunu azalan formasına yazaq. Aha, yine başqa bir nümunə göstərək. Tutaq ki, həddlər arasındakı azalma 2 dəfə azalma olsun belə. Məsəl üçün, 32, 2 dəfə azalma neçə olacaq? 16, yəni 2-yə bölürük də, bölək 2 yazıram. Sonra, 2-yə böləndə olacaq 8, yenə 2-yə böləndə olacaq 4, 2-yə böləndə 2, 2-yə böləndə 1, yenə 2-yə bölsəm. Neçə olur? 2-də 1, yenə 2-yə bölsəm, nə olacaq? 4-də 1. Belə davam edir də, düzdür mü? Aha. Yazsa yaxşı olacaq. Deməli, burada birinci hədd bu sayılır. Başdan hansı gəlsə olur. Birinci hədd 32-dir, ikinci hədd 16-dır, üçüncü hədd 8-dir, dördüncü hədd 4-dir elə. Neçə olacaq? Beşinci hədd 2, altıncı hədd 1, yedinci hədd 2-də 1, səkizinci hədd 4-də 1. Oldu. Burada deməli sizə vurğu tapmaq üçün dedik ki, sonrakı həddi əvvəlki həddə bölməlisiniz. Ya böyük kiçiyə bölmə söhbəti yox. Sonrakını əvvəlki bölürsünüz. Bax dəfələrlə deyirəm sizə. Çox uşaq onda səhv yazır. Bilmirəm niyə. 16 bölürəm 32. Nə alıram? 2-də 1. Hamısında elə olacaq. Çünki hamısında dəfə azalma 2 dəfə azalma ona görə. Deməli sizə vurğu oldu 2-də 1. Da burada eyni şey danışmıram da, eyni cəhd üstü necə alınır, nə tər alınır, onu danışmıram. İndi biz danışırıq nədə? Həndəsə silsilənin xassələrinə. Xassə 1. Həndəsə silsilədə, uşaqlar, en üstə gələk K bərabər N plus T şərti ödənərsə, yəni həndəsə silsilənin indeksləri üçün, yəni sıra nömrələri üçün bu şərt ödənərsə, onda hədlərin qiymətləri üçün də bu şərt ödənəcək. B-in vurulsun, BK bərabərdir, B-in vurulsun, nə? BT. Başa düşdünüz? Məsələn, 2 üstə gələk, 5 bərabər nəyə? 3 plus 4-də. Yəni 2 ilə 5-in cəmi neçə idi? 7, 3 ilə 4-ün cəmi də 7-yə bərabər. Düzdür. Onda B2 vurulsun, B5 bərabərdir, B3 vurulsun, B4 şərti ödənəcək. Məsələn, burada 2-ci cəmi kimi 16. 5-ci hədd kimdir? 2. 3-cü hədd kimdir? 8. 4-cü hədd? 4. 16-ın kimi neçədir? 84-də bunun neçədir? 32. Doğrudur mu? Ödəyir mi? Problem yoxdur ki. Deməli, həndəsə silsilədə, həndəsə silsilənin həddlərinin sıra nömrələri üçün N üstə gələ K bərabər N plus T şərti ödənərsə, onda həddlərin özünün üçün də bu şərti ödənəcək. Yəni, həddlərin hasilləri bir-birinə bərabər olacaq. Aydındır. Amma ədədə silsilə deyil, belə deyil. Orada da ortada nə idi? Toplama idi. Aydındır. Belə. Sonra, ikinci. Buna aid edən misal çəkeyim. Məsəl üçün, deyəcək ki, həndə silsilədə, xilsi yazarımız var. Həndə silsilədə B2 vurulsun, B5 bərabərdir. 12 olarsa B3 vurulsun, B4 taplayacaq. Siz də baxırsınız ki, 2 ilə 5-in cəmi
3 ile 4'ün cəmi bərabər. Deməli, B2 vurulsun B5, bərabər olacaq B3 vurulsun B4-ə. Yəni, bu 12 bərabərsə, deməli, bu da 12 olacaq. Aydınlıq bu şəkildə. Yəni, sualla bir sadə düşün. Yəni, qeyri-adi burada bir şey yoxdur. Sonra, o qurulur. Sonra şovlar. İkinci xadisə. Xadisə ki, bir xadisə ki, qarışmasın. Deməli, en üstəki ilə K bölünsün ki, bərabərdir. T olarsa, yəni T bunların ədəd ortasından bərabər olarsa, onda bu T-nin kvadratı, yəni T-ci həddin kvadratı, BT-nin kvadratı bərabər olacaq bunların halısına, yəni bunların həndəsi ortasına. Yəni buna deyilər həndəsi orta. Yəni T bərabər L plus K bölünsün ki, şərtdə ödənəsə, onda bu T-ci həddin həndəsi ortası bunların, yəni T-ci həddin kvadratı bunların həndəsi ortasının bərabərdir. Yəni T-nin kvadratı bunların halısına bərabər, belə deyək. Buna deyilər həndəsi orta. Aydındır. Neyse. Məsəl üçün, 6 üstə girək. 6 üstə girək. 4 bölünsün ki, neçədir? 5. Onda bu 5-ci həddin kvadratı 6-cı və 4-cü həddlərin nəyinə bərabər olacaq? Həndəsi ortasından. Yəni, onların halısına bərabər olacaq. B6 vurulsun. B4. Və sılın. Yox ya, B5 kimdir? 2-nin kvadratı. Bərabər, 6-cı həd kimdir? 1. 4-cü həd? 4. 2-nin kvadratı gəldi. O da 4. Hə. Deməli, gördünüz ki, yəni bunu mən sıramla görə saxlamışam. Ha. Hər xasiyyəni sübut eləmək üçün burada saxlamışam. Kefimdən belə saxlamamışam. Ki görəsiniz, harada alındığı. Görmək başqa şey. Gördünüz, həqiqətən 4 bərabər oldu nəyə? 4-ə. Buna suallar düşəcək belə. Məsələn, deyəcək ki, qəşəb edən sual fikirləşim, gözləyim. B5 bərabərdir 12 olarsa, deməli, bir dəqiqə, fikirləşirəm. Deyəcək ki, B2 vurulsun, B8-i tap. Sual şəhəsiz. Bu dəqiqə baxırsınız ki, o dəqiqə indekslərə baxırsınız, fokuslansız indekslərə. Bax, 2 ilə 8-in, 5-ci, 5 bərabərdir 2 ilə 8-in cəmləyi yarısına bərabər. Düzdür, hə? Onu bu şərt, həm nəsəsində bu şərt ödənərsə, indekslər üçün. Onda 5-ci həddin kvadrat, onda 5-ci həddin kvadrat bərabərdir. B2 vurulsun nəyə? B8-ə. B5-in, B5 nədir? 12. 12-in kvadratı neçə edəcək? 144 edəcək. Bərabər B2 vurulsun B8-ə. Demək, ikinci həddə 8-in həddin hansı ilə bərabər olacaq? 144-ə. Və salam. Çox sadə. Əsas odur ki, sən xassələri mükəmməl biləsən ki, yazasan. Desən ki, mən xassələri bilməsəm, nə edəcəm? Heç nə. Hamısı birinci həddə görə açacaqsan belə. Bax. Tutaq ki, xassələri bilmirsən də uşaqlar. O dəqiqə oturub ağlamayın. Bəlkə də elə sual veriləcək ki, heç xassələrə uyğun olmayınca. Elə də olur, ha. Elə fikirləşməyin ki, ancaq belə verilsə, iminli orada xassələr tətbiq olmalı. Olmayan edirlər. Onda B2 vurusu B8 istəmir. B2 vurusu B8 bərabərdir. B2-nin yerini yazıram. B1 buraq. Q. Hamısı birinci həddini ifadə edirsiniz. Hamısı birinci həddə görə nə edirik? Açırıq. B8-in yerini yazırıq. B1 vurulsun. Q üstü 7. B1, B1 vuranda B1-in kvadratı vurulsun. Bəli, bunun qüvvətlidir də. Olacaq 208. Bərabərdir. Bunu ümumiləşdir. Burada hər kəsinin kvadratı edək ki, orta vuruş kimi qüvvətli yazsam, çıxadır. B1 vurulsun. 2 üstü 4. Üstü nə olacaq? 2. Bildiniz də kvadrat şəklini yazdım hamısını. Elə bir kvadratı qüvvətə çıxartdım orta vuruş kimi. Bəli, B1 vurulsun. 2 üstü 4-də B5-in asılışıdır da. 1 üstü 4 gələn 5 idi. Yəni B5-in kvadratı, o da bərabər olacaq. 12-in kvadratı, o da bərabərdir. 144-ə. Biraz uzun gedəcək, amma əsas ucu tapacaqsınız. Xasələr siz kəsə yoluna aparmağa vaadə edir. Başqa heç nə deyil. Zaten xasələrini bilmək ilə birinci bir yürü aç, yaz. Doğrudur. Mən qutarmamışıq, yəni burada qutardıq. Uşaqlar, həndəsi sizlə də ikinizdən başlayaraq hər bir hədd özündən əvvəl və özündən sonra gələn hədlərin həndəsi ortasına bərabərdir. Yəni, hər hansı eyni cəhdin kvadratı
Bu n-dən əvvəl gələn hədd nədir? Sıra nömrə olar. B, n çıxsın 1. Bu hədd nə? Bu n-dən sonra gələn b, n plus 1-in nəyinə bərabərdir? Hasına bərabərdir. Məsəl üçün, b, 5-in kvadratı bərabərdir. B, 4. 5-dən əvvəl gələn hədd nədir? Onun bu sıra gələn b, 6. Həqiqətən, 5-in yerinə 2 qoysam, 2-in kvadratı bərabərdir. 4 nədir? 4-üncü hədd. 4-dür. 6-cı hədd kimdir? 1-dir. Görürsünüz, doğru bərabərdir onlar. Amma ədəd cizlədə isə, ikincindən başlayaraq hər bir ədəd özünün əvvəl və sonra gələn hədlərinin ədəd ortasına bərabərdir. Həndəsə cizlədə isə, ikincindən başlayaraq hər bir ədəd özünün əvvəl və sonra gələn hədlərin həndəsə ortasına bərabərdir. Həndəsə orta demək ki, yəni həmin hədnin, orta duran hədnin kvadratı özünün solda və sağda, yəni qovuşlarına yerləşən hədlərin hasına bərabərdir. Aydındır, o demək həndəsə ortadır. Bu şəkildə. Bu şərt ödənərsə, onda həndəsə sizlən, ikinizdən başlayaraq hər bir ədəd özündən əvvəl gələn, özündən k vaid əvvəl və k vaid sonra gələn hədlərin də həndəsə ortasının bərabərdir. Tutaq ki, elə həndəsə sizlə olacaq ki, məsəl üçün, 6-cı, məsəl üçün 5-ci ədəd götürürəm. 5-ci ədədin kvadratı uşaq olar. Özündən 2 vaid əvvəl gələn və sonra gələn hədlərin də həndəsə ortasının bərabərdir. 5-dən 2 vaid əvvəl gələn nədir? B3. 5-dən sonra 2 vaid sonra gələn nədir? B7. Bunların hasına bərabərdir. Həqiqətən də bura sıra indekslərin sıra nömrəsinə baxsa 5 bərabərdir 3 plus 7 bölünsün 2 şərti ödənilir daha. Düzdür mü? Onun cəmi yarısına bərabərdir. Onda demişdi ki, əgər həndəsə sizlə bu şərt ödənərsə, onda 5-ci ədədin kvadratı bu 3-cü və 7-ci ədədlər nəyinə bərabərdir? Həndəsə ortasına bərabərdir. Sübut da burdadır. Yəni özünüz baxa bilərsiniz. 5-ci ədədin qiyməti nədir? 2. 2 kvadrat bərabərdir. B3 kimdir? 8 vurulsun. B7 2-də 1. İxtisar gedəndə görürsünüz ki, bu da 4 eləyir, bu da 4 alınır. Düzdür mü? Bu da şərt ödəmdir. Belə. Sonra danışırıq nə? Uşaqlar, həndəsə sizlə ilk n hədin cəmi S-in tapılma üsulu var. İlk n hədin cəmi var A1 plus A2 üstə gələk. A3 üzr istəyirəm. B-lər olmalı, B-lər. Həndəsə sizlə danışmırıq, həndəsə sizlə danışırıq. B1 üstə gələk, B2 üstə gələk, B3 üstə gələk, nöqtələr üstə gələk, nə? B-in. Buna deyilər, ilk n hədin cəmi. Bunu qısa olaraq S-in nəşar edirlər. Ədəd sizlə də S-in neydi? Sadəcə hədlər burada, onlarda ədəd sizlə A-lar idi, burada isə B-lərdir. Ona S-in öz müstür var, S-in bərabərdir. Bu sonlu ədəd, bu düstur yazdığım düstur. Sonlu ədəd həndəsə sizlə üçün düstur daha. İki cür həndəsə sizlə baş olar. Bir sonlu həndəsə sizlə var, bir sonsuz. Görürsünüz, bu burada yazdığım sonlu həndəsə sizlə. 8 dənə hədd var burada. Arxasına 3 nöqtə qoyulmuşsa, bir şey nədir o? Sonlu həndəsə sizlə. Sonlu həndəsə sizlənin cəm düsturu S-in bərabərdir. B1 vurulsun, mərtəzədə 2 n çıx 1, bölünsün, 2 çıxa 1. Bax, bu düsturə istifadə olunacaq. Burada əvvəldə 2 fərqli olmalıdır, deyirlər. Sizə vurul 1 olması üçün məxəz 0 olmaz, olan görə. Belə, bu düsturə istifadə edəcək. Məsəl üçün, birinci ədin qiymət verəcək, deyəcək B1 2-yə bərabərdir, sizə vurul da 3-ə bərabərdir. Deyəcək ki, 3-5 hədinin cəmi tap. Yəni, S5-i soruşacaq bizə. Həndəsə sizdən söhbək edir. Onda yazarsınız S5 bərabərdir. Birinci düstur yazar, B1 vurulsun, küsdür. N-in yerinə 5 qoyursunuz, 5 çıx 1 bölünsün, nə? 2 minus 1. Sonra qiymətləri yerinə yazırıq. B1-in yerinə yazalım 2, 3-dür 5, çıx 1 bölünsün, 3 minus 1. Bu 2 edir, 2-lər ixtisar edir. 3-dür 5, 243-dür, 1 çıxana qalacaq, 242. Yəni, çox sadə. Aydındır. Sonlu həndəsə sizlə cəm düstur olduğu S-in bərabərdir. B1 vuraq, 2-dür n çıx 1, bölünsün, 2 minus 1. Bir də var sonsuz həndəsə sizlə. Sonsuz həndəsə sizlə isə fərqli bir şey var. Yenə deyirəm. Sonsuz həndəsə sizlə də bax, bura olmur. Bax, belə olur. Yəni, məhdudiyyət yoxdur. Və ya burada sonunda burada B-in yazmışdım. Amma sonsuz da burada B-in də olmur. Deyə davam edir. O sonsuz həndəsə sizlə, sonsuz azalan həndəsə sizlə də ola bilər. Sonsuz artan həndəsə sizlə də ola bilər. İki cür ola bilər. Yəni, artan da gedə bilər. Azal da gedə bilər. Sonsuz da doğru. Bitmir ki, bitmir. Sonsuz həndəsə sizlərin də sizlə vurğu, Q-su yəni. Uşaqlar, bir ilə mənfi bir arası. Bunu belə göstərirlər. Bir də modulu Q, ikisi bir yazır. Yəni, modulu Q
Bir ikisi birinin atlaşı budur da. Bak budur. Aydındır. Yəni Q mənfi 1-in birinin arasında yerləşir. Sonsuz həndəsiz silsilələrdə. Yadınızda qalsın. Bunun da cəm düsturu belədir. SM bərabərdir. B1 bölünsün. 1 minus 3-dür. Sonunda Q çıxaq 1-dir. Burada isə 1 çıxılsın Q-dür. Aydındır. Fikrim aydındır isə. Bəs salam. Bir də silsilə belədir. Məsəl üçün deyirəm. 8 sonra 4 üstə gələk 2 üstə gələk 1 üstə gələk 2 də 1 üstə gələk nöqtələr. Bu nöqtələr varsa demək bu sonsuz həndəsiz silsilədir. Deyəcək ki bu sonsuz həndəsiz silsilənin cəmini tapın. İlk n həddini zaman deməyəcək. Sadəcə cəmini tap. Deyə də bilməz. Çünki ilk n nə deyəcək? Sonlu deyil, bu sonsuzdur. Cəmi tap deyirsə burada birinci nəyə axtarsınız? Birinci həddimiz nədir? Birinci həddi axtarmamışdan qabaq siz elə baxmalısınız ki, görə sizin həndəsizlənən həddləri hardan başlayır? Birinci həddlər arasındakı dəfə artımı və ya dəfə azalmanı yoxlamalısınız. Burada azalmanı doğru gedəcək, demək dəfə azalmalı. Q-nü tapmaq üçün olar. Dedik ki, sonrakı həddə əvvəlcə də bölürük. 4-ü 8-ə bölənə qalacaq? 2-də 1. Amma bunu qutarmırsa, o birləri yoxlayın. İndi deyəcəm niyə. Q bərabər o birini yoxlasaq, 2-nin 4-ə bölənə düşür? 2-də 1. Burada 2-də 1, 2-də 1, 2-də 1. Hamısı demək eynidir. Eyni isə deməli bizim həndəsiz sistemimiz hardan başlayır? Elə birinci həddən başlayır, 8-dən başlayır. Aydın nə demək istəyirəm? Yəni təkcə biri üçün yoxlamırsınız. Verilənlər hər biri üçün sizə vurun yoxlayırsınız. Əgər hamısı eyni isə hər birinə demək bizim həndəsiz sistemimiz 8-dən başlayır. Onda birinci həddimiz B1 deməli 8-də sizə vurulur 2-də 1. Ona üzr istəyirəm, SN olmalı deyil burada, bağışlayın. Burada SN-i səhv etmişəm. S bərabər, B1 bölünsə, 1 minus 2. Sonsuz həndəsizdə də SN yoxdur. Diqqətsiz edəmişəm, diqqətli olmaq lazım. S bərabərdir. B1-də yenə yazam 8, bölünsün, 1 çıxılsın, 2-də 1. O da 8 bölünsün, 2-də 1, bölənə olacaq nəsə 16. Demək, bu sonsuz azalan həndəsizlərin cəmləyə bərabər olacaq 16-yə. Çünki bu kisilmə doğru gedir. O da 0 tamam keçəcək, 0-dan nəsiz olacaq, toplayanda 16 edəcək. Yəni, çox dərinliyə getmək istəmirəm. Belə. İndi başqa bir misala baxaq. Tutaq ki, belə bir son əndəsizlə belə etsə. Qulasın. 24 üstə gələk. 20 üstə gələk. 5 üstə gələk. Deməli, deməli, 5 bölək 4 üstə girək, nəsə bir davam edir, 5 bölək 16 üstə girək nöqtələr. Burada yoxlamalısınız. Bu sonsuz həndəsizlər, 3 nöqtə var, düzdür. O nəyə deməyim, birinci hədd 24-dür. Yoxlamalısan, 20-yi 24-ə bölənə düşür. Q bərabər yazıq, tutaq Q-nü atarıq da. 20-yi 24-ə bölənə düşür şunlar. 4-ə hesab arasam, 6-da 5-dür. 5-i 20-yə bölək indi. 5-i 20-yə bölənə düşür. 4-də 1. Oldu. Bu səbər, 4-də 5-i 5-i bölənə düşür. 4-də 1 düşəcək. Deməli, burada 6-da 5 olur. Gördünüz, silsilə haradan başlayır? 20-dən başlayır. Həndəsə sistemimiz haradan başlayır? 20-dən. Buradan başlayır, davam edir. 24 bu dəstəyə aid deyil. Özəl qəstə ona sağlar. Aydın, bax, belə sorular imtihana düşür. Demək, sənin silsilə vurğun harada stabilləşdi? Buradan bu tərəf olan hissədə. Burada 6-da 5 oldu, burada isə 4-də 1 oldu. Olmadıq, eyni olmalı idi. Deməli, nə etsən? Sənə demək, birinci həddin olacaq 20, B1 bərabər 20 olacaq. Silsilə vurğun nə oldu, nə? 4-də 1-də, yəni burada 4-də 1. Q oldu 4-də 1. Bu düsturu əsasən, tapacaqsan cəm düsturunu. B1-i yerinə yazırıq. 20 bölünsün. 1 çıxılsın. Q-nü yerinə yazırıq nə? 4-də 1. Bu da 20 bölünsün. 4 düz edəcək. Düzdür. Böləndə də tərsini sevib vurulacaq da olacaq nə? 80 bölünsün 3. 3-də 80. Bax, bunu sonra qarşıda çevirərsən. Nə tərsini sevib. Amma qutarmamışam. Bir 24 var idi axı. Biz bunun cəmini tapırıq. Düzdür. Bax, bu cəmini tapırıq. Bərabər, aşağıya yazsam, bərabər. Demək, 24 üstə gələk. Bu belə cəmi qiymət nə oldu? 3-də 80.
Bunu karşıya çevirsek, bu 83 listə birləşir. Neçə dəfə? 25 dəfə, bəli. Bu olacaq 49 tam, 3-də 5. Yəni, 25 dəfə çox deyil, 26 dəfə. 26, 50 tam olacaq. 50 tam, 3-də 2. 50 tam, 3-də 2 olacaq. Məsələn, aydın oldu. Mən burada onu vurulamaya çalışdım ki, yəni nəsəsi haradan başlayır. İndi danışıq ilk n hədinin hasilindən. Uşaqlar, biz indi danışırıq ilk n hədinin hasili. Məsələn, B1 vurulsun, B2 vurulsun, B3 vurulsun nöqtələr. Vurulsun BE. Bu ilk n hədinin hasilini qısa olaraq PN ilə işarə edirlər. P'nin özünün düsturu var. Həm də sizə ilk n hədinin hasilinin düsturu P'nin bərabər kök altında, kral kök altında. B1 vurulsun, BN üstünə yazırıq N. Və bu üstünə sual olacaq. Buna aid düşən suallar da standart suallar olur. Bir suallar deyim. Yəni, hamısı eyni qayda ilə həll olunur. Məsəl üçün, həm də sizlərin, tutaq ki, 3-cü hədinin qiymətini verəcək. Deyəcək ki, B3 bərabərdir, tutaq ki, 5-ə. Olarsa, deməli, deyəcək ki, ilk, deməli, bir dəqiqə, ilk 5 həddinin hasını tap. Hasını tap. Səndən nə inirsə? İlk 5 həddinin hasını deyirsə, yəni P5-i istəyirsə səndən. Bu, P-n, ilk n həddinin hasını deyildir. İlk 5 həddinin hasını nə olacaq? P5. Yazarsan, P5 bərabərdir. Kök altında, kvadrat kök altında yəni. B1 vurulsun. Bu yazmadı, bu cür. B1 vurulsun, B-n, B1 vurulsun, neçə? B5, bəl üstünə 5, N-in yerinə yazıram 5. Və burada biz həndən sizdən xasələrə istifadə edəməliyik, mütləq. Bu sələbə yazın, deyil. Bu indekslərə baxın, bu axtarılan 3, 3 sıra nömrə, 3, 1 ilə 5-in cəmini yararsan bərabər. Düzdür, onda bu B3-ün kvadratı, yəni 3-cü həddin həndəsi ortası 1-ci və 5-ci həddən nəyə bərabərdir? Hasilindən. Yəni 3-cü hədd 1-ci və 5-ci həddən həndəsi ortasına bərabərdir. Onu demək istəyirəm. B3-ün kvadratı bərabərdir. B1 vurulsun nəyə? B5-ə. B1 vurulsun B5-in yerinə nə yazacam bu kökün altında? B3-ün nəyə yazacam? Kvadratı. Üstünə 5. Bu da kök altında olacaq. B3 üstünə 10. Bu kökün dərəsində 2 ilə bu 10 x-a gedəcək. Bu bir qalanda, bu da 5 qalacaq da. Olacaq B3-dür 5. B3-ün qiymət nəyə bərabərdir? 5. Bu olacaq 5-dür 5. 5-4, 625 edir. 625-ə bir də 5-ə vursa, 5-də 5, 25, 2 ədda, 10, 12, 1 ədda, 3125. 3125 edir. Bax, İlk n hədinin hasilinə bağlı olan düsturlar həmişə standart verilir. Elə verilir ki, buradakı bunların indeksinin cəmi yarısı həmişə buna, burada verilənə bərabər olur. Həmişə olur. Başqa yoluna həll olunur. Belə. Bir dəqiqə uşaqlar, öz deyir, ardıcılığın ilk n hədinin cəmi S-in hər hansı düsturlarla verilərsə, onun n nömrəli həddinə AN bərabərdir. S-N çıxılsın, S-N-1 düsturla hesab edirlər. Bu düstur həm də sizlə üstündə keçərlidir. Onun en nömrə həddi B-nin bərabərdir. S-n çıxılsın, S-n-1-ə buna bərabərdir. Aydındır. Yəni, bu düstur istənilən ardıcılıq üçün keçərlidir. Da bunu aid bir nömrə yazmıram. Çünki ədəd ardıcılıqlarda danışmışdıq. Mən də burada vaxt getməsin. Bununla da mən həndəs sesinə mövzusuna yekun verirəm. Məncə, hamıya aydın oldu izah. Məncə, çətin bir şey olmadı. Var sualınız mənə dərsdən bağlı? Yoxdur ki, yekunlaşdırırım mı? Sağ olun. İnşallah növbəti dərslərdə görüşəcəyik. Mm-hmm.